Yoldaşım şəkər xəstəsidir, ayaq parmağı kəsilibdir, heç bir yerdə işləmir. 190-la bağlı müraciət etdi, ancaq bizə cavab gəldi ki, siz az təminatlı ailə deyilsiniz. Yevlax rayon Güləşə kənd sakini Əmanət Əsədova 190 manat ala bilmədiyi üçün kanalımıza video ilə müraciət edib. Onun sözlərinə görə 190 manata bağlı müraciət etsə də, müvafiq dövlət orqanlarının onlara az təminatlı olmadığını bildiriblər. Vətəndaş isə karantin zamanı olduğundan evdə kimisə işləmədiyini və maddi sıxıntıların çoxaldığını bildirir. 3 dənə körpə uşağım. Nə yoldaşım, nə də özüm, heç bir yerdə işləmirik. Və biz dərdimizi kimə deyək? Xahiş eləyirəm ki, bu 190 manatla bağlı bizə köməklik edilsin və alınmasında bizə köməklik edilsin. Vəziyyətimiz çox pisdir. Yağış yağanda başımıza yağır. 3 dənə körpə uşağım çörək deyib ağlayır. Heç bir yerdə də iş yoxdur ki, gedib işləyəm. Karantin dövrüdür. Vəziyyətimiz çox pisdir. Sizdən artıq dərəcədə xahiş eləyirəm.